Salam dostlar, kanalımıza hoş geldiniz. Manaf'ın TikTok paylaşımı gündem oldu. Müğənni Manaf Ağayev TikTok paylaşımı sosial şəbəkələrdə gündem olub. Xəbər verir ki, həmin kadrlar əməkdar artist Yusif Mustafayevin məclislərin birində ana muğamı səsləndirdiyi anlar yer alıb. Yalnız müğənninin ifası istifadəçilər tərəfindən bir mənalı qarşılanmayıb. Bir çoxu tənqid edərək səsinin bu ifaya uyğun olmadığını bildirib. Sözü gedən video və fotoları sizlərə təqdim edirik.